Macaristan Silahlı Qüvvələri son illərin ən böyük təlimlərini keçirib. Macaristanın Müdafiə Naziri bildirib ki, hökuməti üçün ən vacibi sülhün qorunması, ölkənin və xalqın təhlükəsizliyinin təmin edilməsidir ki, bu da yaxşı təlim keçmiş ordu ilə reallaşdırıla bilər. Təlimləri şərtləndirən amillər Maria Eyvazovanın sürətində. Biz təhlükəli hadisələrin baş verdiyi dövrdə yaşayırıq. Müharibələr, indiyə dək həll yolu tapılmayan, qeyri-qanuni miqrasiya və Avropanı bürüyən terror təhlükəsi. Belə bir açıqlama ilə Macaristanın Müdafiə Naziri növbəti NATO təliminə start verib. Adaptiv qusarlar 2023 Macaristanda son 30 ildə ən böyük hərbi təlimdir. Manevrlərə 5000-dən çox hərbçinin və 47 hərbi təşkilatın cəlb edilməsinə gəlincə... Hesab edirəm ki, hazırda qonşu ölkə olan Ukraynada müharibə səbəbindən digər ölkələrin qüvvələrini cəlb edərək təlimlərin keçirilməsi zəruridir. Bu, Macaristanın hər hansı təhlükə anında suverenliyini müdafiə etməyə hazır olduğunu göstərmək üçün lazımdır. Xorvatiya, Macaristan, İtaliya və Türkiyə ordusu birgə çətin ərazilərdə hərbi qüvvələri lazımi mövqelərdə yerləşdirilməsini təcrübədən keçirib. Beynəlxalq qüvvələrin burada olması çox vacibdir. Biz birgə işləyə əməkdaşlıq edə və əgər lazım gələrsə Macaristanı və NATO-nun şərq sərhəddini müdafiə edə bilərik. Təlim çərçivəsində Tisa çayı üzərindən ponton körpüsü salınıb. Bunun sayəsində hərbi texnikalar sürətlə çay keçib. Belə bir körpünün salınması mürəkkəb proses olsa da, bu, NATO qüvvələrinin hərəkətliyini və böhranlara tez cavab verməsini təmin etmək məqsədi daşıyır. Bu çox böyük fürsətdir. Çünki başqa təlimlərdən fərqli olaraq, biz müxtəlif sahələrdə təcrübə topladıq. Digər orduların gündəlik, maddi texniki və taktiki problemləri necə həll etdiyini müşahidə etdik. Bir-birimizdən öyrəndik. Sülhün bərqərar olması vacib hesab olunsa da, ölkələr öz təhlükəsizliklərini müdafiəyə hər an hazır olan ordu ilə təmin edir. Bu mənada Macaristanda keçirilən təlimlərdə ordunu hər an hazır vəziyyətdə saxlamaq məqsədi daşıyır.